Tarzan vəfat etdi, nəşinə sahib çıxan yoxdur. Bir müddət əvvəl İlgizdə izlə proqramına qatılaraq küçədə yaşadığını deyən Tarzan Vahid Bağırov vəfat edib. Parklarda yaşayan musiqiçi verilişin yaradıcı heyəti tərəfindən sığınacağa yerləşdirilmişdi. O, bugün səhər saatlarında dünyasını dəyişib. Sığınacaqdan bildirilib ki, mərhumun nəşinə sahib çıxan olmayıb. Kitab oxuyurmuş, qoyub kənara yatıb. Elə yuxuda keçinib. Səhər sığınacağın işçiləri gəliblər ki, yemək gətirib. Görüblər ki, keçinib. Gecə yatıb səhər oyanmayıb deyə aparıcı İlgiz Əkbər bildirib. Aparıcı əlavə edib ki, musiqiçinin cəsədi hələ də morqdadır. O, mərhumun qohumlarına səslənərək bütün xərci bizim kanal ödəyəcək. Bakı kəndlərindən birindəndir. Kimsəsizlər qəbristanlığında dəfn olunmasın. Qohumlar sahib çıxsın, valideynlərinin yanında dəfn olunsun sözlərini söyləyib. Qeyd edək ki, Vahid Bağırov həyat yoldaşından ayrılıb. Övladları və keçmiş xanımı ondan imtina edib.